torpağın öz istisi var. Bu istidən aral düşəndə doğrudan da elə bilirəm insan həqiqətən də özündən də uzaq düşür. Amma öz-özümə birdən otururam evdə, xəritə çəkirəm. Deyirəm, bax, onu da arama birdən. Qarabağda yaranmış şur ansamblı tam öz sifəti olan, özünə məxsus olan, heç kəsi təkrar eləməyən bir ansambl. İnsan doğulduğu torpağın səsidir. Alış vətəni həm sev, həm sevin, aldanma qürbətə eyləmə meyin. İnşallah bizim güman yerimiz var ki, gələcək torpağımız qayıdar.